Aşura günü Qədirxumla oxşarlığı fövqəladədir. İkisində də ilahi vilayətin, ilahi imamətin mahiyyəti ilə bağlıdır. Ciddi bir dənə də fərqi var. Birində gəlib ilahi vilayətə biyyət eləyənlərin kəmiyyəti çox olur, keyfiyyəti az olur. Çox adam gəlir, az adam qalır. Birində kim gəlir, sona can qalır. Kərbəla qəhrəmanları, Hüseynin ardıcılları kim gəlir, axıra can qalır. Birində gəlmişdilər, Əli padişah olacaqdı düşünürdülər. Bunlar da padişahlıqdan bəhrə aparacaqlar. Kənarda qalmamaq üçün gəldilər ki, burada imtiyazlar olacaq, biz də adımızı gedək dəftərə yazdıraq. İkincidə Aşurada bilirlər, lənətli Yezid gəlib. Dədəsi lənətli Muaviyəni də hamı tanıyır. Bu da zarafat eləmir. Oğlu atasından da betər. O eç olmasa nəfəsli qoymuşdu. Vilayi ruhiyyə yaşaya bu nəfəsli də qoymur. Deyir, hamı gəlib qılıncımın altından keçməlidir. Bu yerdə Hüseyn bunu mümkünsüzlüyünə elan edir. Mümkünsüzdür. Hüseyn Hüseyn olaraq gedə o qılıncın altından keçə, yəni İslamın fatihəsi verilmiş olar. Və Əba Abdullah İmam Hüseyn əleyhissalama qoşulanlar bunu bilirlər. Bilirlər, Əba Abdullah bir yola çıxıb bu yolun sonu şəhadətə qədər gedəcək. Və bunlar yola çıxandan İmza atmağa çıxıblar qanları ilə. İslamı qiyamət gününə qədər sığortalamaq üçün çıxıblar.